Hazırda Türkiyə Müdafiə Sənayesi Nazirliyi ilə Azərbaycan Müdafiə Sənayesi Nazirliyi arasında hansı əməkdaşlıqlar və bu gələcək perspektivdə, yəni bizə hər iki dövlətə uğur qazandıracaq, yəni hansı əməkdaşlıqlar nəzərdə tutulur və həyata keçirilir? Təbii ki, prioritet xətlər bu Türkiyədir, İsraildir, Pakistandır və onlar müharibə illərində də, bizim müharibə günlərimizdə də öz fikirlərini açıq-aşkar dünyaya bildirdilər ki, onlar Azərbaycandandır, Azərbaycandan bir yerdədir. Dostu, qardaşı ağır günlər, çətin günlər tanıyarsan və onlar onu göstərdilər. Türkiyədə, İsraildə, Pakistanda çox müasir silahlar hazırlayırlar və Türkiyədə mən ancaq deyərdim ki, sadəcə biləsiniz, 1500-dən artıq şirkətlər var, onlar silah hazırlayır. Onların 7 şirkəti dünyanın ən inkişaf etmiş 100 təşkilatın arasındadır və biz prioritet xətt olaraq həm Türkiyə ilə, həm İsrail ilə, həm Pakistan ilə bir yerdə işlər hazırlayırıq, eləyirik və çox fikir veririk ki, bu dövlətlərlə bizim yəni münasibətlərimiz daha da artacaq. Dövlət başçısı xüsusi tapşırıqlar verir bu istiqamətdə. Bununla əlaqəli silahların həm bir yerdə istehsal olunması, həm bunların təmirinə xüsusi diqqət yetiriləcək.